İmişlidə şəhidlərin xatirəsinə həsr olunan boks üzrə açıq rayon birinciliyi təşkil edilib. Öncə dövlət himnimiz səsləndirilib və şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad olunub. Şəhid Əli İlçin adına İmişli Boks İdman Klubunun təşəbbüsü ilə İmişli Olimpiya kompleksində baş tutan birincilikdə İmişli ilə yanaşı 18 rayon və 4 şəhərdən olan boksçular gücünü sınayıb. Yarışa 2009-2014-cü il təvəllüdlü 180 yeniyetmə boksçu qoşulub. 3 gün davam edən idman tədbirində qazanılan medalların sayına göre Şehit Ali Elçin adına İmişli Boks İdman Klubu birinci yere, Gəncə Boks İdman Klubu ikinci yere, Səbail Boks İdman Klubu ise üçüncü yere çıxıb. Yarışın keçirilməsində əsas məqsəd yeniyetmə və gəncləri vətənpərvər ruhda yetişdirmək, həmçinin idmanın təbliğ edilməsi ilə yeniyetmələri pis vərdişlərdən uzaq tutmaqdan ibarətdir.